Həqiqətə nağıl deyən Allahsızlar vardı, vardı. Haqdan qafil bu kəslərin ağlı huşu dardı, dardı. Neçə ki var şər cəhətlər, olacaqdır haqq qəhətlər, haqq yaşadan haqq xislətlər, namus, qeyrət ardı, ardı. Haqq odunda yana-yana atmayanlar haqqı yana, haqqı daim qoruyana Allah daim yardı, yardı. Şərini siz şər tək anın, haqq önündə dik duranın, şəri öyüb haqq vuranın sonu zəlil xardı, xardı. Sözlərimin haqq düzləri qaraldacaq çox üzləri, oxtiyarın haqq sözləri haqqı izhar cardı, cardı.